Hardasan, alsan, Avrupa olsa derhal değil. Ekranı bir daha göstersen hatırlamasın. Bu lazerden yanan hisseli. Işıldanan hissel lazerden yanan damardı. Aha, ne bir hissel gösterdim. Demek nene 1944. yıl 70 4 yaşını tamamlıyor. 74 yaşı. 80'lerin 16'sı. Allah can sağlayır. Çok 74 yaşında bir nenedir. Her iki ayağında damar genişlenmesi varikozu vardır. Sağ ayağında varikozun 3. mərhələsidir. Yəni ayaqda damar şişkinlik verdiği bir mərhələdir. Sol ayaqda isə 2. bir mərhələdir və biz nəniyə izah etdik əvvəlcə xəstəyə Doppler müayinə edən vaxtı. İzah etdik ki, burada damar genişlənməsi filanı var və vaciblik baxımından sağ ayaqda damarın əməliyyat olması iyidir ki, çünki damar ölçüləri 1 cm-ın daha üzərində idi. Amma sol ayağında isə əməliyyat etməmək belə olardı. Yəni corab geyinmək yetərli idi və heç corab geyməsəydi belə düşünmürəm ki, o harca 7-8 millidə olan bir damar 74 yaşında bir insan üçün problem yaratsın. Amma sağ ayaqda isə 1.2, 1.3 cm idi və varikozları filan da çox idi və ayaqda şişkinlik verirdi. Məsələ nədə ibarətdir? Bu xəstəyə 74 yaşı var və əməliyyat məsələsi. Əməliyyat niyə buna vacib idi? Pasientin diz oynaqlarında ağrısı vardır. Diz oynağında ağrı olduğu üçün bu xəstəyə fizioterapiya lazım idi. Fizioterapiya zamanı aparılan isti prosedurlar, aparılan o masaj müdaxilələri, bunlar genişlənmiş damarlar olduğu halda əks göstərişdir. Yəni, fizioterapiya aparıldığı zaman bu xəstədə həmin damarların tromflaşma ehtimalı 1-10 artırdı. Ona görə də burada da pasiyentin əməliyyat olunmasında məqsəd, yəni bir kosmetik bir problem kimi yanaşmaq lazım deyildir. Ayağımda qıvrım damar var, bu yaşa kimi var, bundan sonra mənə nə olacaqdır? Yəni, bu insan birinci olaraq yəni genişlənmiş damarlar deyil, ağrıdan azad olmaq istəyir, diz oynağında olan ağrıdan. Varikoz xəstəri diz oynağına ağrı verməz. Yəni, bu qətiyyən bir əlaqəsi yoxdur. Diz oynağında artroz filan vardır yəni xəstənin. Sadəcə bu problemə görə aparılacaq fizioterapevtik prosedur baxımından pasiyentə varikoz probleminin aradan qaldırılması zəruridir. Sol ayağında, hər iki ayağın damar genişlənməsi var dedik. Sol ayağında damarı artıq əməliyyat edib bitirmişik, lazerlə edirik və sağ ayağında lazerlə damar əməliyyatını edirik. Haradasa bir təxminən 5 dəqiqə və daha az müddətində inşallah bunu da bitirəcəyik. Ağrı var mı nənə? Yox. Hər hansı bir ağrımız da yoxdur. Ağrı da yoxdur. Yalnız yerli keytməklə biz bunu edirik. Kəsik, kiş olmadan icra olunur. Yaşlı insanlarda nəzərə alsaq ki, 70 yaşın üzərində, yəni metaxəstiyyə narkozun verilməsinin risk dərəcələndirilməsidir. Onlardan biri də yaş qrupudur. 70 yaşın üzəri narkoz üçün bir risk qrupu sayılır. Və pasiyentin 70 yaşın üzərindədir, amma lazer əməliyyatı yerli anesteziya olduğu üçün avtomatik olaraq biz narkoz riskini atmış oluruq. Bu xəstələrdə əməliyyatdan sonra tələb olunacaq məsələ, İnşallah əməliyyat bitəndən dərhal sonra qalxır. 1 saat, saat yarım müddətində aktiv şəkildə gəzəcəkdir və yaşı 70-in üzərində olduğu üçün risk qrupu baxımından təxminən 5 gün ərzində biz xəstəyə qandurlaşdırıcı iynə enoxaparin təyin edəcək və ayaqda qıvrım damarlar olduğuna görə də bu pasiyent təxminən lazer əməliyyatı sonrası 20 günə qədər damar üçün corab istifadə edəcəkdir. Ondan sonra isə ömür boyu damar üçün olan coraba ehtiyac olmayacaqdır. Təxminən 20 gündən sonra hansı ki corabı çıxartır, artıq insan rahatladır. O fizioterapevtik prosedurları tam rahat şəkildə edə biləcəkdir. Digər bir amil bu xəstələrdə ən çox ümumiyyətlə, yaşlı xəstələrdə bizdə doğrudan da o çətindir. Xəstəyə əməliyyat tövsiyə olduğu zaman ilk ağla gələn mənim yaşım vardır. Yəni, mən əməliyyat nə edirəm ki, yəni, mən yaşadığımı yaşamışam. Baxın, və ya 60 yaşında bir pasiyent olur, eyni bir problemlə, situasiyayla rastlaşdığı zaman tövsiyə etdiyimizdə yenə eyni bir cavab alına bilir. İnsan ömrünün nə qədər olacağını heç-heç təyin edə bilməz.
Yəni bir insan rahat yaşamaq istəyirsə, vaxtında o problem aradan qaldırılmalıdır. Nə qədər əlbəttə ki, erkən yaşda aradan qaldırılarsa, bu o qədər xəstə üçün rahatdır və həkim üçün rahatdır və xəstənin risk qrupu baxımından daha azdır. Ona görə də əgər bu problemə göstəriş varsa, ehtiyac varsa, vaxtında genişlənmiş damar problemi aradan qaldırılır. Və bu gün müasir tibbdə lazer texnologiyası olduğu zaman artıq bu riskimizin, yəni deyirəm, minimum səviyyə alınması və işimizin rahatlığı deməkdir. Artıq lazer əməliyyatı bitibdir. Buranı göstərin. Lazer əməliyyatı bitibdir. Bu bizim lazer katetrimizdir. İki həlqəli biolitek lazer katetri. Və əməliyyatdan sonra olan iz balaca bir nöqtədir. Xəstəmiz tam rahatdır. Ayağın adi qaydada. Nə, ayağını büç aç, sol ayağını. Büç aç. Büç aç. Qorxma, narahat olma. İndi aç, büyük yenə aç. Xəstə bu formada gəzəcəkdir. Yəni, ayağın tam büküb açmaq şəklində gəzəcəkdir. Lazer əməliyyatı yoxsa açıq üsuldan olan əməliyyat. Pasiyyətlərin ən çox verdiyi üsul olur. Baxın, bugün əməliyyatı hər iki üsuldan aparmaq mümkündür. İstər açıq üsuldan, istər lazerlə. Açıq üsuldan olan əməliyyat bu gün inkişaf etmiş ölkələrdə 80%-dən çox hallarda xəstə yalnız lazer üsulu olan əməliyyatlar icra olunur. Və periferiya olan hissələrdə artıq açıq üsulu əməliyyat icra olunur. Hansı halda açıq üsulu əməliyyata ehtiyac vardır? Bugünkü gün lazer texnologiyası olduğu halda, lazer texnologiyası ilə praktiki olaraq heç bir halda deyərdik ki, açıq üsulan əməliyyata ehtiyac yoxdur. Yəni, damar genişlənməsinin ölçüsündən, orada olan tromboflebit keçirtməsindən, damarda olan qıvrımlardan, xəstənin yaşından, bunların heç birindən asılı olmayaraq tam adekvat şəkildə lazer əməliyyatı etmək mümkündür. Müxtəlif variasiyalar vardır. Yəni, bir damar ayrı-ayrı damarlarla əlaqələnir filan. Bunların hər birində lazer əməliyyatı etmək mümkün olduğu halda açıq üsulan əməliyyat etmək bir çox hallarda məhdudlaşır. Çox sayı məhdudlar vardır, çox sayı variasiyalar vardır. Ona görə də açıq əməliyyat olmuş xəstələrə təkrarlamalar olduğu zaman ikinci bir açıq əməliyyat olunmur və əksər hallarda və xəstəyə deyir ki, davamlı şəkildə çora. Amma həmin təkrarlamalar olduğu halda belə açıq üsulu bir fəsadi olaraq baş verən bir təkrarlama olduğu halda belə yenə də lazer texnologiyasından bu problemi aradan qaldırmaq mümkündür. Və müqayisə etsək ki, xəstənin yəni narkoz riski, bu kəsiklərin olması, xəstənin əməliyyatdan dərhal sonra qalxması və s. Amma açıq üsulda isə əksinə xəstə əməliyyatdan sonra məcburən bir gün klinikada qalmalıdır. Yəni, çox sayılı müqayisələr vardır ki, həm də ki, ən vacib məsələ təkcə bugün deyil, həm də gələcək baxımından, bugün işin rahatlığı deyil, gələcək işin effektivliyi baxımından da lazer əməliyyatı bugünkü gün tibbdə ən müasir və ən mükəmməldir. Yanaşı olaraq, bəli, flavogrif vardır, radiofrekans vardır, clay vardır, amma lazer əməliyyatının bir daha dedik, yəni çox sayılı variasiyalarda, müxtəlif xəstə variantlarında lazer əməliyyatının bugünkü gün artıq alternativi yoxdur. Biz əməliyyatımızı bitirdik və burada qıvrım damarlar vardır, həmin sahənin dərini şeyləşdirib, balaca nöqtələrdən onları xaric edəcək. O, inşallah bir 20 dəqiqəli bir vaxt lazımdır bizə. Ondan sonra isə pasiyenti corabı geydirəcəyik. Bir daha deyirəm, təxminən 20 gün müddətində pasiyent corab geyinəcəkdir. Ondan sonra corabı bir dəfəlik çıxardacaqdır. Amma açıq üsulu əməliyyat etdiyimiz zaman isə pasiyent məcburən 3 həftə müddətində ən azı corab geyinməli olur. Ümumiyyətlə, hər zaman qeyd etdiyimiz kimi, nənə bura ilk müraciət etdiyi zaman da biz onu özümüz tərəfindən Doppler müayinə etdik və əməliyyatdan öncə də bir də onu Doppler müayinə etdik. Əlbəttə ki, bu işin əvvəlcə diaqnoz baxımından, həmçinin əməliyyatın müalicə metodunun hansı metod tətbiq olunsun və haradan əməliyyat aparılsın. Yəni, buradan bir giriş olunsun, bu səviyyədən və ayrı-ayrı səviyyələrdən giriş olunsun. Bunun üçün əməliyyat edən həkimin özünün tərəfindən Doppler müayinə olunması ən vacib faktordur.